Deyək, bizim cəmiyyətdə ümumiyyətlə belə bir tendensiya var da, insanlarda depressiv əlamətlər olanda, ya hər hansı bir psixi pozuntular olanda, insanlar deyir ki, səndə heç nə yoxdur, sən iradənlə bunun qabağını ala bilərsən və ya gücün çata bilər, sən bacararsan, bu hamısı sənin iradəsizliyindən irəli gəlir, sən özün istəmirsən bunu, bizlə zarafat edirsən. Yəni, hər dəfə insan onsuz da, yəni depressiv şəxs onsuz da həkimə müraciət etməyə meyilli deyil və belə insanların ətrafda olmağı sözsüz ki, bu xəstələrin çox gec müraciət etməsinə səbəb olur və gecikmiş formalarda da sözsüz ki, həkimin onu müalicə eləməsi çox çətinləşir. Depressiya ilk növbədə ümumiyyətlə psixiatrik xəstəlikdir, yəni bizim sahəyə aiddir və beynəlxalq təsnifatda da psixiatriya bölümündə göstərilib. Lakin xəstələr özləri, yaxın qohumları, nə vaxt ki, artıq müraciət etmək istəyirlər həkimə, yenə də psixiatra yox, nevropatoloq, kardioloq, terapevtə, neyrocərraha hətta müraciət edirlər, tək ki, psixiatrın yanına getməsinlər. Sözsüz ki, bu da müalicənin gedişatını pozur. Xəstələr psixiatrın yanına gecikmiş formalarda, rezistent formalarda gəlir. Artıq müalicə eləmək onları çox çətinləşir.